Salam, hər vaxtınız xeyir olsun, dəyərli və əziz izləyicilərimiz. Bugünkü mövzumuz coğrafiya 7-ci sinif dərsiindən olan 15-ci mövzu. Yerin günəş ətrafında hərəkəti mövzusu olacaqdır. Coğrafiyanın çox vacib, deməli, mövzularından biridir. İçərisində məsələlər də var. Odur ki, mövzumuza diqqətlə yanaşaq. Gəlin vaxt itirmədən keçid alaq mövzumuza. Oxuyaq. Necatın otağının pəncərəsi cənuba baxır. Qışda gün ortaq üstü dərsə hazırlaşanda Günəş şüası pəncərədən onun gözünə düşür və ona mane olur. Yayda isə həmin saatlarda onun otağına günəş şüası düşmür. Və bunun səbəbi nədir? Ümumiyyətlə, yəni düşünə bilərik ki, necə ola bilər ki, qışda günorta üstü onun otağına günəş şüası düşür, yayda isə düşmür. Yəni bunun səbəbi nə ola bilər? Bunu açıqlaması ilə bir azdan biz ətraflı şəkildə öyrənəcəyik sadəcə olaraq. Yəni bunun səbəbi nə olduğun deyim, görək günəş ətrafında hərəkətidir bunun səbəbi. Nəcə, burda mələ qısa formada deyim mən, hələ ki, yəni günəş şimalda da ola bilər, cənubda da ola bilər, ekvator üzərində də ola bilər. Ona görə də onun qışda və yayda düşmə bucağı dəyişə bilər. İndi fəaliyyətə baxaq. Fəsillər ilə günəş şüalısının düşmə bucağı arasında əlaqəni müəyyən edin. Baxıraq, burada qışdır. Görürük ki, hər tərəf qardır. Burada isə hər tərəf yaşırlıqdır, yəni yaydır. Yayda günəş şüası daha çox düşər, yoxsa qışda? Sözsüz ki, yayda düşər. Yəni böyük bucaqla düşməyə və kiçik bucaqla düşmək səhhəti var. Yəni riyaziyyatdan hər kəsə məlumdur bunlar. Bu kiçik bucaqdır, bu da böyük bucaqdır. Odur ki, deyirik, yayda böyük bucaqla düşür, qışda kiçik bucaqla düşür. İndi deyə bilərik ki, nəyə görə bəs qışda günəş var? Qışda axı qarı yağır, günəş olmur. Ancaq gəlin biraz düşünək. Elə olmuyormu ki, yəni ki, qar yağsın, eyni zamanda günəş çıxsın və günəş o qarı əditsin. Əlbəttə ki, mümkündür. Sadəcə olaraq onun nə qədər, e, deməli, neçə bucaqla düşmək səhhəti var. Yəni bu o demək deyil ki, qışda günəş çıxmır. Çıxır, lakin yaydakı qədər işıq və istilik saçmır. Bu belə. Müzakir edək. Yay və qış aylarında günəş şüasının düşməsindəki fərq nədən ibarətdir? Bir sözlə deyək ki, qışda kiçik bucaqla düşür, yayda isə böyük bucaqla düşür. Bu belə. Yada salın. Gəli yadımıza salaq. Yerimizin günəş ətrafında hərəkətinin nəticəsində fəsillər yaranır. Mən elə yerə gəlmişkən bunu altına xətt çəkmək istəyirəm. Çox vacib cümlədir. Çünki, deməli nə yarandı? Fəsillər yarandı. Bir yer öz oxu ətrafında hərəkət eləyir. Bir də günəş ətrafında hərəkət eləyir. Bundan sonrakı mövzuda, yəni 16-cı mövzuda yerin öz oxu ətrafında hərəkəti və onun nəticələrini biz öyrənəcəyik ətraflı. İndi ona toxunmaq istəmirəm. Bugünkü mövzumuza qayıtsaq deyirik ki, yəni biz nəyi yada saxlamalıyıq əsas? Yer günəş ətrafında hərəkət eləyir və bunun nəticəsində nə yaranır? Fəsillər yaranır. İndi gəlin keçid alaq mövzumuza. Yerin günəş ətrafındakı hərəkət xəttinin, yəni orbitin uzunluğu təqribən 940 milyon kilometrdir. Altından xətt çəkirəm, hamsinə diqqət eləyin. Bu məsafəni Yer kürəsi 29,8 kilometr/saniyə sürətlə 365 gün, 5 saat, 48 dəqiqə və 46 saniyəyə tam başa vurur. Bunu da yaddımızda saxlayırıq və bunu da. E, bu belə. Biz e, nə demişdik? Deydik ki, Yer kürəsi günəş ətrafında bir dövrəsini, e, deməli 365 günə və ya hətta 366 günə bəşa vurur. Yəni bir ilimizin müddətinə qədərdir 365 gün və ya hətta 366 gün. Biz necə yəni ola bilər ki, gah 365 deyirik, gah 366 deyirik. Eyni zamanda fevral ayında gah 28-dən, yəni 4 ildən bir 28-dən və ya hətta da 29-dan olur. Yəni bu 5 saat 48 dəqiqə 46 saniyə toplanır, 4 ildən bir bu 1 günə bərabər olur. Həmin o 1 gün də gəlir 365-in üzərinə olur 366 gün. Bunu da səbəbini demiş olum və davam edirik. E, Yerənin xəyali oxu onun orbit müstəvisinə 66.5 dərəcə bucaq altında meylidir. Çox-çox vacib cümlələrdən biridir. Desələr ki, yer öz oxuna neçə dərəcə meylidir? Deməli ki, 66.5 dərəcə bucaq altında meylidir. Bunu da əzbər yaddımızda saxlayırıq. Bu meyllik görə nələrə təsir göstərir? Bu meylli fəsillərin, qütb gecə və gündüzlərinin yaranmasına, yayda gündüzün, qışda isə gecələrin uzunluğunun artmasına səbəb olur. Səbəblərində nələrə səbəb olduğunu da öyrənirik. İndi davam edirik. Yerin günəşə tərəf meylliyi onun orbital hərəkətindən asılı olaraq dəyişir. C deməli şəklini göstərir. İndi buna ətraflı biz baxarıq. 21 mart və 23 sentyabrda yerin xəyali oxu günəşə nisbətən perpendikulyar olur. Bu zaman günəş şüaları günorta vaxtı ekvator xətti üzərində düz bucaq altında düşür. Bu zenit vəziyyəti adlanır. Ekranı təmizləyirəm, şəkli biraz yaxınlaşdıraq baxmağa çalışacağıq. Deməli bu şəkil. Nə görürük burada? Ekvatorun yerini hamımız bilirik. Ekvator təm bölən deməkdir. Yer kürəsinin mərkəzindən keçir, 0 dərəcəli paraleldir. Eləcə də burada eyni şeydir. Rəshimal tropiki 23.5 dərəcə şimal enliyindən, e, cənub tropiki 23.5 dərəcə cənub enliyindən keçir. Bunlar da aydındır. Və şimal tropikinə nə deyirlər? Xərçəng tropiki. Cənub tropikinə nə deyirlər? Oğlaq tropiki. Hər ehtimala bunnarı da yadımıza saxlayaq. Daha sonra 21 mart hansı gündür? Yaz. Bilirik ki yaz girir. 23 sentyabr dəsə payız girir. Deməli 21 martda yazda və 23 sentyabrda payızda. Günəş harda zenitdə olur desələr deyirik ki, harda zenitdə olur? Ekvatorda zenitdə olur. Və bu zaman görürük ki, perpendikulyar şəkildə bir tərəf qaranlıqdır, bir tərəf işıqlıdır. Eləcə də burda. Və bu zaman deyirik ki, günəş əgər, yəni ekvator nə deməyi idi? Tam bölən deməyi idi. Əgər tam bölürsə və günəş də gəlir, o tən ortada yerləşirsə, hər iki tərəfə ışıq da istilikdə eyni miqdarda düşər. Yəni məntiqlə yanaşsaq özümüzdə asanlıqla bunu təyin edə bilərik. Yəni bir sözlə yaz və payızda günəş olur ekvator üzərində zenitdə və həm şimal yarımkürəsi, həm də cənub yarımkürəsi bərabər miqdarda işıq və istilik alır. Və günəş bir şey deyim, harda zenitdədirsə, ora 90 dərəcə bucaq altında düşür. Yəni düz bucaqla düşür. Ondan o tərəfə, yəni 90-dan yuxarı bucaqla düşmək söhbəti yoxdur. Bunu da birbaşa yadımızda saxlayaq. Yəni həmən məsələ həlllərində biz 90 dərəcədən istifadə edirik. Deməli, günəşin, eee, deməli, zenitdə olması nə deməkdir? Ora 90 dərəcə ilə düşməsi deməkdir. İndi gəlin ardını oxuyaq. Bir də bir şey nəzərinizə çatdırım. 21 mart və 23 sentyabr hərəsinin özünə uyğun adları var deyilir ki 21 martda yaz gecə gündüz bərabərliyi günü adlandırılır 23 sentyabr payız gecə gündüz bərabərliyi günü adlandırılır oxuyaq yəni günəş şüaları enlik üzərində 90 dərəcə düşür bayaq dediyim kimi bu vaxt yer kürəsində gecə və gündüzün uzunluqları bir-birinə bərabər olur hər iki yarımkürə eyni miqdarda günəş ditiriyi və işığı alır bayaq dediklərimdir və həmin günlərdə hər hansı bir bölgədə günəş şüalarının düşmə bucağını təyin etmək üçün Məntəgənin yerləşdiyi coğrafi enliklə günəşin zenitdə olduğu enlik arasındakı dərəcə fərqi 90 dərəcədən çıxılır. Vaxt dedim axı, məsələlərdə 90 dərəcədən istifadə edirik. Məsələn, baytın yerləşdiyi 40 dərəcə şimal enliyində bu göstərici 90 - 40 dərəcə = 40, yəni 50 dərəcə olacaqdır. Gəlin bunu mən məsələ üzərində yox, başqa bir formada izah etməyə çalışım. Ə, yəni o məsələni şəkil üzərində izah edim ki, daha yaxşı başa düşəsiniz. Bir dənə çevrə çəkirəm. Ekvator çəkirəm, 0 dərəcə. Bakını çəkirəm, 40 dərəcə şimal eni. Dedi ki, bu bizə deyə bilər ki, 21 martda deyə bilər və yaxud 23 sentyabrda deyə bilər və yaxud başqa sözlərin ifadə edə bilər. Yaz keçə gündüz bərabərliyi günündə və yaxud payız keçə gündüz bərabərliyi günündə bu dörd ifadədən hansını birini deyə desin. Və yaxud da desin ki, günəş ekvator zəmində zenitdədir fərqi yoxdur. Ekvator zəmində zenitdədsə, həmin o zenitdə olduğu ə, deməli, əraziyə neçə ilə düşür günəş? 90 dərəcə ilə, yəni düz bucaqla düşür. Və biz tapmalıyıq ki, bu zaman bəs 40 dərəcə şimal eni ilə neçə ilə düşür bucaq? Bura 90-dan düşürsə, bunun üzərində isə hər halda ki, bura 40-a, bundan az düşəcək. Bəs nə qədər az düşəcək? Gəlin onu təyin eləyək biz. Deməli, bununla bunun arasında məsafə nə qədərdir? Görünən 0 arasındakı məsafə elə 40 dərəcədir. Bu hər kəsə aydındır. Və bu zaman nə edirik? 40 dərəcəni tapandan sonra arasındakı məsafəni 90-dan çıxır. yəni, 90 çıxıram. Yəni 90-dan çıxıram 40-ı. Bu da elə 50 dərəcə. Bu olur bizim məsələmizin cavabı. Yəni çox asan formada bu məsələmizin cavabı bu formada tapılır. Yenə deyirəm, istəyir ə, 21 mart dessin, istəyir 23 sentyabr dessin, istəyir yaz gecə gündüz bərabərliyi, payız gecə gündüz bərabərliyi və ya hətta günəş ekvator üzərində zenitdə olarsa, yəni bu ifadələrin hər hansını birini işlətdi və falan enlikdə günəş şüalarının düşmə bucağını tapdısa 90 dərəcədən həmən verdiyi eni çıxırıq. Məsələn, hesab eləyək ki, bu 40 dərəcə şimal enində deyil, məsələn 60-dadır. O zaman nə edərdik? 90-dan 60-ı çıxardıq. 80-dədir. O zaman nə edərdik? 90-dan 80-i çıxardıq. Və yaxud da fərqi yoxdur. İstəyir olsun cənubda. Məsələn, cənub 20 dərəcədə olsun. Yenə fərqi yoxdur. Nə edərdik? 90-dan 20-ni çıxardıq. Bu formada çox asanlıqla bu məsələnin həllini tapırıq. Bu belə. Və ekranı təmizləyirəm. Mövzuyə davam eləyək. Bu mənəcə hər kəsə aydın oldu. Odur ki, davam edirəm. Yerin meylli hərəkətindən aslı olaraq zenit vəziyyəti 22 iyunda yay gün dönümündə 23.5 dərəcə şimal enliyində, yəni şimal tropikində. 22 dekabrda qış gün dönümündə 23.5 dərəcə cənub enliyində, yəni cənub tropikində olur. Bu da D şəkildir. Gəlin bunu da incəliyək. Baxırıq. Şimal yarımkürəsini görürük, ekvatordan şimalda qalan hissə. Çox istərsə işığı da az hissəsi isə qaranlıqdır. Bu nədir? Deməli bura günəş şimal tərəfə daha çox düşür ki, şimal hissəsi daha çox işıq istiliyi alır. Bu olur 22 iyun. Yay gün dönümü deyirlər buna. Günəş hər də zənihddə olur 23.5 dərəcə şimal tropiki, yəni xərçəng tropiki üzərində zənihddə olur. Bu belə. Və əksinə 22 dekabr qış girir birlikdə. Qışda görürük ki, cənub yarımkürəsi, yəni ekvatordan cənubda olan hissələrin çox hissəsi işığı da az hissəsi qaranlıqdır, düzdürmü? Bu zaman deyirik ki, günəş cənub yarımkürəsinə daha çox işıq və istilik verir. Bu zamanda deyirik ki, günəş olur cənub tropik əzəlidə, oğlaq tropikində zənikdə olur. Yəni 23.5 dərəcə cənub tropiki. Bu da olur qış gündönümü. Nə vaxt? 22 dekabrda. Bunun ayığında məsələ həlləri var. Onu da mən sizə izah eləyəcəm. Sadəcə olaraq burada bizə məsələlərdə asanını veribdi. Yəni də siz bu çətindir tipli məsələləri də eləməyi bacarmalısınız. Odur ki, onu izah eləyirəm, bir daha təkrarlayıram. 22 iyun ana nə deyirlər? Yay gün dönümü deyirlər. Günəş harda zenitdə oldu? 23.5 dərəcə şimal trop güzəlində zenitdə oldu. Və həmin gün nə gün oldu? Yay gün dönümü, yay yay oldu. Şimal yarımkürə cis daha çox işığı istilə aldı. Və əksinə 22 dekabrda qış girir. Cənub tropikində günəş deyilikdə olur, 23.5 dərəcə cənub enliyində. Yəni cənub yarımkürəsi daha çox işıq və istilik alır. Buna da deyirlər qış gün dönümü. Bu belə. İndi gəlin buna uyğun bir iki məsələ həllinə baxmağa çalışaq sizinlə. Yenə də götürürəm gələmi, çəkirəm bir dənə çevrə. Çəkdim. Ekvatoru qeyd elədim 0 dərəcə. Deyərim ki, deyir ki, e, bura da 23.5 dərəcə şimal enliyini qeyd elədim. Düzdürmü? Deyir ki, məsələn, yay gün dönümündə, yay gün dönümündə Bakıya günəş şüalarının düşmə bucağını tapaq. Bu yay gün dönümündə də deyə bilər, 22 iyunda da deyə bilər və yaxud günəş şimal tropiki üzərində zenitdə olar kən də deyə bilər. Heç bir fərqi yoxdur. Eyni ifadəyə gəlir çıxır. Bu zaman Bakıya günəş şüalarının düşmə bucağını tapaq. Bakı da yerləşir 40-da. İndi 20, deməli yayda deyər deyə, yəni yayda günəş harda zenitdə olur? 23.5 dərəcə şimal enliyində. Bu zaman ora günəş neçə ilə düşür? Bəlkə dedik ki, harda zenitdə olursa, ora 90-a düşür. Bura 90-a düşürsə, 40 dərəcə şimal enliyində 90-a sözsüz ki, az düşəcək də günəş şüaları. Necə tapırıq bunu? Yenə də baxın, bu 40-la 23.5-in arasını tapırıq məsafə. Neçə edir? Gəlin baxaq. Nə etmək lazımdı? Əm yarımkürədə olanda neynirdik, çıxırdıq. 40-dan çıxaq 23.5-i, neçə edir bu? 16.5 Düzdürmü? Bəli. 16.5. Və sonra nə edirik? 90-dan bu 16.5-i -də, də çıxırıq, cavabı tapmış oluruq. Eləyir 73.5. Yəqin ki, hesablamaları düz apardım. Bu oldu bu məsələnin cavabı. Ümid edirəm ki, hər kəsə aydındır. Və yaxud da məsələni başqa cürə verə bilər. Məsələn, deyə bilər ki, yenə də yay gün dönümündə 22 iyunda Günəş şüalarını, məsələn, 20 dərəcə cənub enliyinə düşməsinin neçə bucaqın düşür? On tapın. Bunu da deyə bilər bizə. O zaman nə edirik? Gəlin onu da tapaq. Müəyyən qədər təmizləməyə çalışım, qarışmasın. Deməli, bu belə. Bir tərəf aydın. İndi ikinci tərəf çəkirəm 20 dərəcə cənub enliyinə 22-də günəş şüaları düşmə bucağını necə tapırıq? Gəlin əvəzi şəkil üzərində baxaq. Şəkillə çəkirsəz və yaxud da şəkli beyninizə canlandırırsaz, daha asan olar deyə düşünürəm. Yenə də 22 iyunda, yəni yayda harda olur? Günəş 23.5 dərəcə şimal enliyində zenitdə olur. Və 20-yə necəylə düşər? 23.5 ilə 20-nin arasını tapmaq lazımdır. Fərqli yarımkürələrdə də nə edirdik? Müxtəlif yarımkürədə olanda topluyurduq. 23.5-in üzərinə gəlirəm 20-ni. Neçə edir? 43.5 Və sonunda nə edirəm? 90-dan da çıxıram 43.5-i. Bu da nə keçirir? 46.5. Bu da oldu bu məsələmizin cavabı. Ümid edirəm ki, bu da hər kəsə aydındır. Və daha sonra nə edə bilərik? Ekranı yenə də təmizləməyə çalışım. Deyəlim ki, indi isə fərqli bir məsələ tipi verir bizə. Deyəlim, deyir ki, qış gün dönümü günündə və yaxud da deyir ki, 22 dekabrda və yaxud da deyir ki, günəş e, cənub trop güzərində zenitdə olar ikən bu ifadələri işlətsə, nə eləməliyi bilməlik. Günəş harda zenitdədir? 23,5 dərəcə cənub enliyində. Düzdür? Burasını biz əzbə bilməliyik. Və bura neçə ilə düşür? 90-a. Yəni günəş burada zenitdədir. Və deyir ki, bu zaman, məsələn, desə ki, 10 dərəcə cənub enliyinə, 10 dərəcə cənub enliyində günəş şüalarının düşmə bucağını tap. Necə tapırıq? 23,5 cənub enliyi ilə 10 dərəcə cənub enliyi arasında nə qədər fərq var? Yenə də eyni yarım firadədir, hər ikisi cənubdur. Ona görə əvvəlcə çıxırıq. Gəlin çıxaq. 23.5-dən çıxıram 10-u. Bu eləyir 13.5. Və sonra nə edirəm? 90-dan da çıxıram 13.5-i. Bu da nəçə eləyir? 76. E, deməli 86 tam, yox üzr istəyirəm 76.5. Qovunu təmizləyim. 76.5 dərəcə eləyir. Bu oldu məsələmizin cavabı. Aha və yaxud da belə deməyib deyə bilər ki, məsələn, yenə də deyə bilər ki, qış gün dönümü günündə e, məsələn, deyər ki, 30 dərəcə şimal enliyinə günəş şüalarını düşmə bucağını tapın. Bu zaman necə tapırıq? Gəlin yenə də ekranı təmizləyim, indoraсына baxaq. Gəlin baxaq. Necə dedim mən? Məsələn, 30 dərəcə şimal enliyi götürək və günəş də harda zenitdədir? Əlbəttə ki, dedi ki, 23.5 dərəcə janubeyində yerləşir. Yəni qış gün dövründə 22 dekabrda. Bu zaman 30 dərəcə şimalinə günəş bucanı, e, demə, günəşin düşmə bucanını necə tapırıq? Yer ilə arasındakı məsafiyə baxaq. 30 şimal, 23.5 cənub. Müxtəlif yarımkürələrdədir. Bu şimal, bu cənub. Nə edirik? Toplayırıq. 23.5-in üzərinə gəlirəm 30-u. Nəçə elədi? 53.5 elədi. 90-dan da çıxıram 53.5-i. Bu nəçə elədi? Deməli, 26 tam 0.5 dərəcə. Daha doğrusu 36.5 dərəcə. 80 90, bəli. Bu da oldu bu məsələmizin cavabı. Ümid edirəm ki, bu məsələlərin həlli hər kəsə aydın oldu. Odur ki, vaxt itirmədən ekranı təmizləyirəm və dərsimizə davam edirəm. Deməli, harda qalmışdıq? Bunlara da baxdıq. Bunu da öyrəndik. Gəl öyrəndiklərinizi tətbiq eləyin və özümüzdən davam edək. 21 martda aşağıdakı məntəqələrdə günəş şüalarının düşmə bucağını müəyyən edirik. Biz dedik ki, 21 martda desə, günəş harda zenitdə olur? 90, e, deməli 0 dərəcədə, yəni ekvatorda. Burada 21 mart yerinə 23 sentyabr yazsaydı da eyni şeyi eləyərdik. Burada yaz və ya da payız gecə gündüz bərabərliyi günü yazsaydı da eyni şeyi eləyərdik. Günəş ekvator üzərində zenitdə olarsa Bu məntəqələrdə günəş şüaları düşmə məcani tapın sözünü desək də yenə eyni şey eləyərdik. Nə eyni eləyərdik? Çox asanlıqla. 90-dan verilən bu eni çıxardıq. 90-dan 30-u çıxıblar misal üçün vəylərdə bunu 60 eləyir. 66.5 şimal eninə günəş nə qədər düşür 21 martda? Yenə 90-dan çıxırıq. 90-dan 66.5-i çıxırıq. 23.5 cənub eninə 21 martda günəş şüaları nəça bucaqla düşür? 90-a 23.5-i çıxırıq və 70-ə neçəyini düşür? 90-dan 70-i çıxırıq, elə 20 dərəcə. Bir sözdən istəyir şimal olsun, istəyir cənub olsun, 21 mart və yaxud 23 sentyabr desə, 90-dan asanlıqla verilən rəqəmi çıxırıq və tapırıq. Bu belə. Nə öyrəndiniz? Gəlin buna da baxaq. Günəş açar sözlərə baxaq. Zenit vəziyyəti, qış gün dönümü, yay gün dönümü. Günəş şüalarının yer səthinə 90 dərəcəlik bucaq altında düşməsi nə adlanır? Bağaqdan dediyim kimi, 90 dərəcəyə düşmək, orada, yəni zenitdə olmaq deməkdir. Zenit vəziyyəti adlanır. Yerin meylli hərəkətindən aslı olaraq zenith vəziyyəti harda olur? Deməli, yay gündönümündə şimal tropikində bayaq da dedik. Qış gündönümündə isə harda olur? Cənub tropikində olur. Bu asan idi. Keçdik buna. Bu da çox maraqlıdır. Öyrəndiklərinizi yoxlayın. Yəni şəkli əsasən deyir. Gəlin əvvəlcə şəkli bir təhlil eləyək, sonra suallara səhnəqlə cavab verəyik. Sxemə əsasən doğru fikirləri müəyyən edin. Yəni doğruları istəyir ha. Baxırıq. Görürük ki ə e, yer e, günəşin ətrafında elə bir formada dayanıb ki, cənub yarımkürəsi daha çox istiliyə alır. Baxaq, ekvatordan cənubda qalan hissiyə baxaq. Çox isti, şıxıldır, az isti, qaranlıqdır, düzdürmü? Deməli, günəş harda zəngtdədir? Cənubda zəngtdədir, cənub tropikində. Deməli, bu zaman qış, deməli, gün dönümü günüdür. İndi gəlin oxuyaq. A. Bakıda qış fəslidir. Bəli, əgər günəş cənub tropikində zəngidədsə, yay yəni cənubda yaydır, bu zaman Bakı şimalda da axı, şimalda qış olur. Deməli bu düzdür. A düzdür. Gəlin gələmi götürək işarə eləyək. A düzdür. Sonra B-yə baxaq. Cənub yarımkürəsi şimal yarımkürəsinə nisbətən daha çox isti alır. Bəli, pariz ortadadır. Görürük, cənubda daha çox istidir. Yəni daha çox işıqlı, şimalda isə daha çox qaranlıqdır. Deməli B-ni də götürürük. C-yə baxaq. Günəş şimal tropik xətti üzərində zenitdədir. Yox ha, bayaq dedik ki, cənub tropik xətti üzərində zenitdədir. C-ni çıxdım. D-yə baxaq. Günəş ekvator xətti üzərində zenitdədir. Yox, cənub tropik üzərində zenitdədir. D-nə də çıxdım. E. Avstraliya materikində yay fəslidir. Avstraliya hardadır? Cənub yarımkürəsindədir. E, Günəş də cənub yarımkürəsində olduğuna görə deyirik ki, bəli, Avstraliya materikində yay fəslidir. Cavabları yazıram. A, B və E. Bu sualımızın doğru cavabı da A b y oldu. Sualları, yəni tapşırıqları da bitirdiyimizə görə sonda 2 dəqiqəlik ümlləşdirmə aparım və dərsimizi yekunlaşdıraq. Deməli, biz bu gün nə öyrəndik? Öyrəndik ki, Yer həm özü öz ətrafında, həm də Günəşin ətrafında hərəkət edir. Günəş ətrafında hərəkətin nəticəsində nə yaranır? Fəsillər yaranır. Neçə dənə fəsil var? 4 dənə. Hansılardır? Yaz, yay, payız, qış. Yaz nə vaxtdır? 21 martda payız nöqtə 23 sentyabrda, yay 22 iyunda, qış 22 dekabrda. Dedi ki, yazda və payızda 21 martda və 23 sentyabrda günəş harda zenitdə olur? E, deməli, ekvatorda, 0 dərəcə ekvatorda zenitdə olur. Bu zaman məsələ həllərində nə edirik? E, neçə verir versin 90 dərəcədən çıxırıq, cavab nədirsə o olur. Və həmin günlərə nə deyirlər? 21 martda yaz gecə gündüz bərabərliyi günü deyirlər, 23 sentyabr isə payız gecə gündüz bərabərliyi günü deyirlər. Bundan başqa, dedik ki, yayda, yəni 22 iyunda günəş harda zenitdə olur? Şimal tropikində. Şimal tropikini necədən keçir? 23.5 dərəcə şimal enliyinə. Ona başqa nə deyirlər? Xərçək tropiki deyirlər. Bu zaman şimal yarımkürəsində yay olur, ora daha çox işıq sırıxır. Cənubda isə həmin vaxtı qış olur. Və 22 dekabrda qışda günəş olur cənub tropik üzərində zenitdə, yəni 23.5 dərəcə cənub tropikində və yaxda dolduq tropikdə deyə bilərik. Bu zaman nə olur? Cənub yarımkürəsində yay olur. Bu zaman şimal yarımkürəsində isə əksisi olaraq qış fəsli başlayır. Bu da belə. Dərsimiz çox da çətin deyil. Diqqətli dinləyib başa düşsəniz, çox da asan və maraqlı mövzulardan biridir. Odur ki, burada yekunlaşdırmaq istəyirəm. Növbəti dərslərdə inşallah görüşərik. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.